이렇게 넘어간다는 그 말씀을 하십니다. 그 말씀을 Azərbaycan Qovdiyyət Federasiyasının Prezidenti Cəsarət Əhmədov tərəfindən olubdur. Cəsarət Əhmədovun hər bir rayonda, hər bir bölgədə, belə deyək, dəstəyi biz idmançılara, biz gənclərə sonsuzdur. Bunun üçün mən sizləri bura yığmaqda bir dənə xahişim odur ki, biz birlikdə Cəsarət Əhmədovu şəxsən alqışlayırıq və onun bizlərə olduğu qayğısı, diqqəti sonsuz olduğundan ona